Salam, real intervyu efirdədir. Bu günlərdə media vasitəsi ilə yayılan bir xəbərə görə Paris məriyəsi Qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa hazırlaşır. Şübhəsiz ki, bu ikili standartlar təəccüb doğurmur çünki biz müxtəlif vaxtlarda istərsə dövlətlərdən, istərsə də beynəlxalq təşkilatlardan ikili standartlı mövqeləri görmüşük, amma birbaşa da məs Paris məriyəsinin belə bir qərar verməyə hazırlaşması şübhəsiz ki, çox təəssüf və etiraz doğurur və bu məsələdən irəli gələn təfərruatı müzakirə etmək üçün studiyamıza Azərbaycan Respublikası Milli Məclisinın deputatı, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri Cəmanşir Feyziyevi dəvət etmişik. Cəmanşir müəllim hər vaxtınız xeyir. Axşamınız xeyir. Cəmanşir müəllim, qeyd etdiyimiz kimi bu xəbər çox sürətlə yayıldı. Paris mediyası bu qondarma qurumu, yəni heç bir sənəddadı olmayan, statusu olmayan bir belə deyək, e, toplumu tanımağa çalışır, hazırlaşır. Nədən baş verir bütün bunlar? Yəni Fransa görmədi ki, eee, hazırki sənəddə status barədə heç bir məlumat yoxdur, heç bir bənd yoxdur. Üstəlik, e, son Azərbaycanın böyük qələbəsini, Ermənlərinin məğlubiyyətini də e, müşahidə elədi. Bəli, Kəmran bəy, son günlərdə də oradan da çox belə suallar daxil olur. Hətta vətəndaşlar çox narahçılıq hiss keçirirlər ki, Paris məriyası və yaxud Fransa Senatı Dağlıq Qarabağ, Qondarma Dağlıq Qarabağ Respublikasının tanınması ilə bağlı hansısa təşəbbüslər rəisürlər. Amma mən bu baxımdan hamını rahat etmək üçün bu baxdan deyim ki, orada hər hansı bir qərarın qəbul olunacağı e, təqdirdə bu heç bir hüquqi qüvvə aldayıtmir, e, heç bir hüquqi qüvvəyə malik olan bir sənəd deyil eee səbabını deyəcəm sonra. Amma Ummetlə Fransanın münasibətinə gəldikdə bu bizim üçün gözlənəmaz deyil və sir də deyil ki, Fransada Erməni diasporu yüz illər ərzində köçsəlib və çox güclü təsir qabiliyyətinə malikdir Fransa hökumət dairələrinə. Və e, bu Meryadan öncə daha Avval oktyabr ayının 4-də 173 nəfərin imzası ilə Fransa Senatına bir müraciət daxil olub. Aha. Və həmin müraciətə imza atanlar içində həm Senat üzvləri var, həm Fransa Milli Assambleyasının üzvləri var, həm e, bu Fransa mərkəzi bələdiyyə üzvləri var, vəsait və onlar e, Senatda həmin siz dediyiniz məsələ üzrə qondarma adalıq Qarabağ Respublikasının güya müstəqilliyinin tanınması barədə qərar qəbul olunmasını xahiş edirlər və dekabrın 10-unda da senatda bu məsələ müzakirə olunacaq Paris medyasından sonra Aha, da. Sınaat-sınaatında. Bəli, amma bütün bunların heç bir əhmiyəti yoxdur. Qəti yoxdur. Amma da müraciətlər daxil olur buna baxmayaraq. Buna baxmayaraq daxil olur və bu, bu Fransa bu Fransadakı erməni diasporunun e, fəaliyyəti ilə bağlı olan məsələlərdir. Yəni bu bu sırf siyasi təbliğatdan başqa heç bir şey vermir. Yəni canım Erməni təbliğatı, Erməni lobisi deyə və ya diasporası. Bu qədər mi güclüdür ki, Fransa kimi Avropanın belə bir qüdrətli bir dövlətinə belə bir təzyiq göstərir. Amma əslində bu elə Fransa hakimiyyət dairələrinin birbaşa Erməni sevgisidir. Gəlin yəni, bunu bucura açıqlayaq. Bu qarşılıqlıdır. Birincisi, bayaq dediyim kimi 100 il ərzində Fransa ə daha yaşayan ermənlər o qədər strukturlaşıblar, o qədər təşkilatlanıblar ki, onların bir qismi artıq dövlət idarələrindədir. Ah, Fransanın özünün dövlət idarələrindədirlər. Bir qismi seçkili orqanlarda təmsil olunur və bir qismi isə sadəcə diaspora adı altında təşkilatlanıb fəaliyyət göstərir. Demək ki, senatda, millət assambleyada və ya bələdiyyələrdə olan ermənlər bu bir gücdü, erməni təbliğatı üçün Digər görüş, orada yaşayan digər diaspora üzvlərinin özlərinin ələ aldığı digər e, fransızlardır. Yenə də dövlət hakimiyyətində işləyən, e, seçkilə orqanlarda işləyən və s. Bütün bunlar əlbəttə bunu etiraf etməliyik ki, böyük qüvvədir təsir baxımından. Amma e, hər nə qədər böyük qüvvə olsa da, beynəlxalq hüquq çərçivəsindən çanara çıxan hər hansı bir addımın perspektivi yoxdur. Və Paris mərkəzində bu qondarma respublikanın tanınması və yaxud hətta senatda tanınması heç bir hüquqi effekt yaratmır. Yəni bunun heç bir beynəlxalq hüququ aidiyyəti yoxdur. Ona qalsaydı, demək, dünyada olan bütün yerli özünü idarəetmə orqanları hərəsə alına gələn dövləti tanıya bilərdi. Kimdən olaraq bu səlahiyyəti verən? Nə Paris mərkəzidir, nə Fransa senatının belə bir hüququ yoxdur. Onlar müzakirə eləmək istəyirlər, eləsinlər, bu onların öz daxili işidir. Amma onların qəbul edəcəyi qərar e, heç cimə lazım deyil və heç bir hüquqi qüvvə və hüquqi təsir e, e, məlik deyil. Amma karyen etiraf edir ki, həmin o Paris şurası deyilən bir qurum var orada. Yəni Fransa e, belə deyə şəhərdə və orada da məs Macronun tərəfdarları, Macronun rəhbərlik etdiyi partiyanın üzvləri üzünü təşkil edir. Dal. Və buna baxmayaraq həmin e, belə deyək, həmin o departament deyək və ya meri kimi deyək, e, azadlıq e, sənayeh həyatlarına, azad sənayeh həyatlarına malik deyil. Yəni Değil. bütün bütün hallarda bu qəbul olunarsa, siz deyirsiz ki, heç bir hüquqi əhəmiyyəti olmayacaq. Bəs hansı nələri biz gözləməyə bilərik? Nələr ortaya çıxa bilər bu sənədin qəbul olmasından sonra? Yenə deyirəm, hüquqi nöqteyi-nəzərdən heç bir şey Azərbaycanın əleyhinə olan heç bir hüquqi eee sanat değil bu. Yani hiçbir hukuki təsiri də yoxdur. Əslində Fransa'nın meri eee Anne Hidalgo. O Sosyalist Partiyasındandır, Macron'un partisından değil. Amma buna baxmayaraq o ilk dəfə 2014-cü ildə müraciət olub və 2017-dən sonra daha ikinci dəfə seçilib və o Fransa tarixində Paris'in ilk qadın meridir. Çox vaxt qədər populyar deyək ki, siyasətçidir Paris'də. Buna baxmayaraq Ermənlarla da çox yaxın təbəsləri var. O elə birinci dəfə mərkəzlərindən indiyə kimi 2014-cü ildən bu günə qədər Parisdə vaxtaşırı Ermənistanla bağlı ə, mədəni kütləvi deyək ki, tədbirlər təşkil olunur. O cümlədən Ermənistana dəstək üçün xeyriyyə aksiyaları, xeyriyyə baraqları təşkil olunur. Bir lavasda An ilə, ə Ani Dalqonun özünün iştiraki ilə təşkil olunur bu tədbirlər və oradan belə görünür ki, Fransadakı erməni diasporası ilə İdalqonun münasibətləri çoxisdir. O, o prezident ə, hətta yəni məsən keçmiş prezidenti Serj Sarkisyanla da bir neçə dəfə görüşübdür. Bəli, hələ bəli, hələ onlarla. Yəni bunlar ermənlər tərəfindən ələ alınmış siyasətçilərdir. Onlar ermənlər sadəcə açıqım desəm ermənlərə işləyən siyasətçilərdir və bu onların e, siyasi karyerasında ola bilər ki, Parisdə seçkilər zamanı ona müəyyən qədər kömək dəyər erməni e, icmasının səslərini toplamaq nöqteyə nazarından amma e, beynəlxalq siyasət sahəsinə gələndə onlara bu xeyir gətirmir çünki onların irəli sürdüyü bu təkliflər, bu təşəbbüslər beynəlxalq hüquqla heç bir əlaqəsi yoxdur. Hər halda bir dövlətin tanınması nə Fransa Məclisinin nə Fransa Senatının səlahiyyətinə daxil oldu. Amma prezident Makron da dəstək verir faktiki olaraq. Şübhəsiz Makron da dəstək verir çünki Makronun erməniphərəslə olduğu bizə məlumdur və bu bu və da biz erməniphərəslə olduğumuz son hadisələrdə bütün müharibəsi başlayanda gördük. Baxmayaraq ki Fransa Minsk qrupunun üzvüdür, həmsədridir Bəli. və bir birmənalı şəkildə birbaşa bu proseslərdə son belə deyək də 28 ildə, 26 ildə iştirak eliyibdi. Amma nəticə göz qabağında oldu. Bəli, prezident Makronla baş nazir Paşinyanın siyasətə gəlişləri çox bir-birinə oxşardı. Bunlar hər ikisi populist cərəyanın nümayəndələridir və hər kisi populizm əsnasında hakimiyyətə gələ bildilər. Əslində tutaq ki ə, həmin seçkilərdən 1 il qabaq kimsə soruşsaydı ki, ya Fransa da Emmanuel Macron haqqında, ya Ermənistanda Pashinyan haqqında heç kimin ammazçı ki, olaraq hakimiyyətə gələ bilər. Amma təəssüf ki, bu siyasətdir. Siyasət çox hərəkətli bir ə, hadisədir. Burada ə, hadisələr çox sürətlə inkişaf eləyir, dəyişir, müxtalif cərəyanlar yaranır siyasətdə və s. Bunlar da populyizm cərəyanı əsasında hakimiyyətə gəlmiş adamlardır. Bunlar çox güman ki, bir ə e, müddət hakimiyyət dolub və gedəcəklər və bir daha onlara heç kim xatırlamayacaq. Emmanuel Macronun davranışı elə hərbi mühletlərin başlanmasından elə çox aqressiv görünür. O dərhal elə ilk çıxışında hissələtdirdi ki, o burada bir tərəfli olaraq Ermənistanı dəstəkləyir və Fransanın xarici işlər naziri Yves Le Drian gəldi, Millət Assambleyə bir izahat verdi. İstədi ki, ə, prezident Macronun açıqlamalarını biraz yumşaltsın və güya Fransanın birtərəf mövqey tutduğunu e, elan etsin və onu da elan etdi. Amma hadisələrin sonrakı gedişi göstərdi ki, Fransa müstəndən halda birtərəfliyini qoruyub saxlaya bilmədi. Yəni Erməniləri bir mənalı şəkildə müdafiə etdi. Bir mənalı şəkildə dəstəklədi. Bu albatta OTTİM MENS qrupu çərçivəsində onların roluna kölgə salan bir xüsus, xüsusiyyətdir və ümmətlə OTTİM MENS qrupunun bu şəkildə fəaliyyətinə artıq bütün etibarı və etimadı itirmiş olur. Və indiki hadisələrin bugünkü durumuna baxsaq, bəli, bu bəli, bizi çox da narahat etməliydi. Çünki adətən Minsk qrupundan biz artıq heç nə gözləmirik. Əvvəllər də bir şey gözləməirdik, amma hərbi əməliyyatlar başlandıqdan sonra artıq heç nə gözləmirik. Çünki adətən Minsk qrupunun bizim üçün edə biləcəyi iş nəinki bizim üçün, həm Azərbaycan üçün, həm Ermənistan üçün edə biləcəyi yaxşı bilirik bu münaqişəni sülh yolu ilə tənzimləməsini təmin etməkdən ibarət ola bilərdi. Amma o bunu etmədi. BM-də qətnamələri Azərbaycan özü icra etdi. Bəli, mümkün idi, mə? əlbəttə mümkün idi. Əgər Minsk qrupunun həm sədrlərində bir prinsipiylik, bir beynəlxalq hüquqa hörmət mövqeyi olsaydı, onlar Ermənistanı bu günə qədər bu keçən 30 ilə yaxın müddət ərzində məcbur edərdilər ki, Ermənistan BMT-nin qətnamələrini yerinə yetirməlidir və yaqud Ermənistan Adətə Minsk qrupu çərçivəsində alındı olunmuş razılaşmaları əməl etməlidir. Ancaq onlar bunu etmədilər. Edə bilərdilər amma etmədilər. Ona görə də bizim üçün, Azərbaycan üçün Adətə Minsk qrupu öz missiyasını vaxtından əvvəl başa çatdırıb deyə bilərik. Aha. Cəvanşir müəllim, bax əslində Fransa'nın özü pirmənalı şəkildə terroru həyata keçirib öz müstəmləklərində Şimali Afrikada ya başqa ərazilərdə və özünün müstəmləkəsi olaraq saxladığı ərazilər də var. Biz bu barədə sizə ətraflı danışıq verişdən də öncə gəlin bu məsələyə bir geniş şəkildə toxunaq. Yəni bax bu cür müstəmləkə siyasəti yuritmiş bir ölkənin bu cür davranışları öz haqlı torpaqlarını qaytarmaq istəyən, öz əzəli torpaqlarını qaytarmaq istəyən bir ölkəyə qarşı bu cür səpgidə çıxış etməsi nə dərəcədə bu necə deyək bir-birinə uyğunluq təşkil edir. Bu albatta burada da böyük bir ziddiyyət var, bir paradoks var. Eee Fransa özündən 3000 kilometr uzaqda yerləşən Azərbaycanda hansısa bir hadisəyə, deyək ki, Erməni cəvası ilə Azərbaycan arasında olan hadisəyə münasibət bildirir və nəinki münasibət bildirir, Hı? eyni zamanda hansısa bir tələblər qoymaq istəyir güya. Bəli. Amma Fransa'nın özünün tarixinə baxsaq, siz demişkən Bu 19-cu əsırdan başlayaraq müstəmləkəçilik, müstəmləkəçilik onun siyasəti dünyanın hər yerini bürüyüb, şimali Afrikada xüsusilə və hətta bilirsiz hara qədər gedib çıxıb, Sakit Okeana qədər. Hətta bəli, Sakit Okeana qədər. qədər. Bu gün də Fransa'nın iki müstəmləkə torpağı, fransız ərazisi sayılır. Bunun biri Korsika adasıdır. Korsika bəli, çox əsasdır. Bu elə əsas də indi deyək ki, yaxınındadır Avropanın, amma Yeni Kaledoniya adası Avstraliya ilə Yeni Zelandiyanın arasında yerləşir və Dağlıq Qarabağın o vaxtki Sovet dövründəki Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisindən 5 dəfə böyük ərazisi var. Və ə, əhalisi də iki, ə, mən, 300 mindir. 300 min əhalisi var, Aha. 20 min kvadrat kilometr də ərazisi var. 2019-cu ildə bu keçən ildə Korsikalılar, bu ildə isə Yeni Kaledoniya'da referendumlar keçirildi. Həmin adaların aborigen əhalisi müstəqillik elan etmək istəyirdilər. Ancaq Fransa əlbəttə həmşəri kimi öz emissarlarını ora göndərdi, orada referendumlar keçirdilər və nəticə çox cüzi səs fərqi ilə güya ki həm korsikalılar, həm də Yeni Kaledonyalılar E, istədilər güya ki istədilər Fransanın tərkibində qalmaq. Və bu gün Fransa özü Avropada, Qərbi Avropada yerləşdiyi halda ən yaxınında olan müstəmləkalardan biri Korsika adasıdır ki, onlara müstəqillik vermir, onların uyğununu Fransa hökuməti tanımır. Digərisi isə Fransadan 9000 kilometr uzaqda yerləşən, yəni təzavrədə bilirsiz bu yer kürəsinin bu üzündə Fransa yerləşir, o biri üzündə Yeni Kaledoniya. Yəni mən nəzərə Allah ki Əslində müstəmləkəçiliyə ötən əsrin 50-ci il ailə 50 60-70-ci illəri götürək də. Yəni Keçin son qoyaxının bəli 60-cı illərində bütün dünya üzrə elan olunduğu müstəmləkəçiliyə boyuldu, son qoyuldu. Amma bu günə qədər Fransa müstəmləkəçilik siyasətini davam etdirir və o adaları bu günə qədər saxlayır və onların arasında müstəqillik vermir. Belə olan halda Fransa hansı əxlaqla, hansı deyək ki, mənəvi haqla Azərbaycandan Dağlıq Qarabağda yaşamış Ermənlərə müstəqillik verilməsini tələb edə bilər. Qətiyyən tələb edə bilməz. Və tələb etsə belə, buna Azərbaycan qətiyyən gedə bilməz. Azərbaycan unitar dövlətdir. Unitar dövlət o deməkdir ki, bu dövlətin heç bir hissasının əlahiddə bir səlahiyyəti yoxdur. Bütün Azərbaycan vətəndaşları hansı hüquqlara malikdirsə, Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri, o cümlədən Erməni etnik nümayəndələri əyni hüquqlara malikdirlər. İstəyirlər bu hüquqlar çərçivəsində öz həyatlarını Azərbaycan da davam etdirməsələr, istəbilərsə ölkəni tərk edib özlərinin milli dövlətinin olduğu Ermənistan'a köçə bilərlər. İstədikləri yerə köçə bilərlər. Onsuz da Ermənlər üçün vətəni anlayışı yoxdur ki, onlar e, dünyanın bütün bölgələrində e, o qədər yayılıblar ki, Ermənistanın özündəkindən 5 dəfə artıq əhali dünyada başqa ölkələrdə yaşayır. Və Ona hətta görə... və hətta baxıb biz bayaq qeyd elədik, danışırdıq Anna Idalqodan. Yəni o o özünə müavin olaraq Erməni ə, demək, təşkilatlar koordinasiya şurasının sədrinin qızını özünə müavin özünə müavin təyin edibdi. Yəni ə, Anuş Toranyan. Yəni bu özü də əslində çox maraqlı bir məqamdır. Yəni bu faktiki olaraq ə, bir mənalı şəkildə Ermənistan ə, tərəfini, yəni erməniləri dəstəkləmək xarakteri daşıyır. Şübhəsiz baxın, Erməni millətindən olan etnik ermənilər deyək, dünyada yaşayan etnik ermənilər bu böy Ermənistan xəyalı haqqında o qədər çurğaşıblar ki, bu ideyaya onlar dünyanın arasında yaşayır yaşasın, beynində böy Ermənistanı nə vaxtsa yaratmaqdır. Və ona görə təkcə Fransa da deyil, bütün Avropa ölkələrində onlar öz adamlarını çalışdırırlar ki, siyasət də məşğul olan adamların yanında işə düzəxdinsinlər. Ə, katibədən tutmuş köməkçiyə qədər hər hansı bir işlərdə ə, onlar çalışdılar həmin yerlərə soxulsunlar və orada yavaş-yavaş bir mövqe qazansınlar və sonra başlasınlar öz təsirini göstərməyə. Avropa parlamentinin özündə də bir çox deputatların köməkçiləri erməni əsilli insanlardı. Baxmayaraq ki onlar başqa ölkələrin vətəndaşlarıdır, ad-familyaları da, ad, da başqadır, amma əslən ermənidilər. Buna görə Ermənistan və ermənilər Ermən diasporu bu faktordan çox geniş istifadə edir. Onlar hər yerdə yerləşdirirlər öz adamlarını, sonra lazım olanda düyməni basırlar, siqnal verirlər və o adamlar hərəkətə keçirir. Müxtəlif sənədlərin alındı olunması, müxtəlif sənədlərin saxtalaşdırılması, hamısı bucür bu ofis adamlarının əli ilə olunur. Həmin siz dediyiniz elə Paris mərkəzində də, Avropa parlamentində də, Fransa hökumətində də çalışan, işləyən müəttəən ən çətin vəzifələrdən belə başlayaraq işləyirlər və orada işlədikləri müddətdə də mümkün qədər öz saxtakarlıqlarını həyata keçirməyə cəhd göstərirlər. Danışmıram, necə bilirsiniz? Yəni əslində bu sualın cavabı elə bir məna o şəkildə aydındı, amma yenə də bunu bir aydınlaşdırardıq. Yəni ə, Paris məriyasının bu qərarı qəbul etməyə hazırlaşması birbaşa Fransa hökumətinin qəbul etdiyi qərarın nəticəsi hesab etmək olar mı? Xeyr. Bu bu kimi qərarlar, bu kimi olmasa da başqa məzmunlu qərarlar əvvəlki illərdə də qəbul olunub. Son 10 ildə e, Fransanın bir çox vilayətlərində, şəhərlərində Ermənistanla o cümlədən Qundarma Dağlıq Qarabağın bəzi şəhərləri ilə dostluq və əhəmiyyətli halda haqqında e, xartiyalar imzalanmışdı. E, əgər xatırlayırsınızsa, bi, bir təxminən 1 il yarım, 2 il bundan qabaq e, Fransa Ədliyyə Nazirliyinin e, açdığı işlə əlaqədar həmin müqavilələr hamısı rəqvolundu. E, Qerili qal hesab olundu, hüquqi güvəsinin olmadığı e, diqqətə çatdırıldı. Yəni bu bu da həmin qərarlardan biri olacaq. Ağar Fransa Məriyası belə bir qərar. Fransa Məriyasına deməkdir, Fransa şəhərinin yerli özünü idarəçilik orqanıdır Məriya. Yəni azad bir qurum deyil, sadəcə ölkə ölçü hüquqları bu daxilindədir. Bunun onun problemi deyil, Azərbaycan arasında nə baş verir. Məriyanın problemi Fransa şəhərində yaşayan insanların gündəlik yaşam hayatını təmin etməkdən ibarətdir. Bu onların siyasi qərar vermək hüququna malik deyil. Yəni bu onların yerli özünü idarəçilik orqanıdır. Buna görə də onların belə öz statusundan çox-çox böyük məsələlər qoyması və orada hər hansı bir qəbul etmə, qərar qəbul etməsi bu bizi qətiyyən narahat eləməməlidir və heç o heç bir yerə, heç bir şeyə də təsiri yoxdur. Mən deyirəm hətta nəinki məriya, hətta senat belə bir qəbul eləsa, deqaburun onunda ki mən inanmıram ki, gedəcək. Çünki Senatda da, Millət Assambleyada da kifayət qədər e, coğrafiyanı yaxşı bilən, burdakı ölkələrin tarixini yaxşı bilən insanlar da var. Və onlar da vaxtaşırı həmişə Azərbaycanın mövqeyini dəstəkləyiblər və əminəm ki, bu dəfə də dəstəkləyəcəklər. Amma hətta belə bir qərar qəbul olunmuş olsa Senatda belə onun heç bir hüquqi güvəsi yoxdur. Çünki Senatın hansısa bir dövlət tanımaq səlahiyyəti yoxdur. Və bura gələn son olaraq onda deyim ki, bax burada bizim qonaqlarımız oldu. Fransa ə, demək, Fransa-nın deputatlar və onlar da qeyd etdi ki, biz Azərbaycana gəldik, tamam ayrı bir Azərbaycan gördü. Çünki Fransa kimi ölkələr tamamilə Azərbaycanı fərqli bir şəkildə təqdim edirlər. Bəli, amma bu əməliyyatların gedişində mən sizə onu deməliyəm ki, bütün Avropa mediasında Azərbaycan haqqında yazılan yazılarda E, yəni müsbət yazıların həcmi kifayət qədər çox idi. Çox idi. İnformasiya mübarizəsində biz demək olar ki, dominant taraftan, təşkil edirdik. Azərbaycanı ümumiyyətlə Cənubi Qafqazı e, tanıyan adamlar e, bu bu hadisələr o qədər böyük maraq doğurdu ki, dünyada bütün insanlar buna bir münasibət bildirdilər və o cümlədən Qafqazı tanıyanlar Digər tərəfdən bizim həmin ölkələrdə yaşayan diasporamız, Azərbaycanlılar bu dəfə Dəli. çox aktiv e, iştirak etdilər. Demək olar ki, səhərdən axşama kimi 44 gün ərzində dünyada yaşayan Azərbaycanlılar hamısı sosial şəbəkələrdə e, Azərbaycanın mövqeyini bir daha göstərdilər və ifadə etdilər. Çaşınmıram, təşəkkür da. edirik studiyamıza gəldiyinizə görə və çox suallarımızı ətraflı şəkildə cavablandırdığınızə görə. Çox sağ olun. Studiyamızın qonağı Azərbaycan Avropa İttifaqı Əməkdaşlıq Komitəsinin həmsədri Millət vəkili Cəvanşir Feyziyev idi. Salamat qalın. Qarabağ Azərbaycandır.